Azərbaycanı dəstəkləyən görünməz güc, müharibənin sensasyon pərdə arxası. Prezident İlham Əliyevin geosiyasi məharəti və bacarığı məhz bundan ibarət oldu ki, mürəkkəb geosiyasi oyunda Azərbaycanın maraqlarına cavab verən məqamı dürüst və vaxtında müəyyənləşdirdi. Yeni Sabah az xəbər verir ki, bunu politoloq Elşən Manafov deyib. Ekspert Ermənistan-Azərbaycan münaqişəsi ətrafında gedən geosiyasi proseslərin pərdə arxası məqamlarına diqqət çəkib. Dağlıq Qarabağda hərbi əməliyyatlar başlandıqdan sonra digər qərb dövlətləri ilə müqayisədə İngiltərənin kifayət qədər loyal mövqeyi siyasətçilərin diqqətindən yayınmadı. Təsadüfi deyil ki, hərbi əməliyyatların ikinci günü Britaniya baş naziri Johnson Türkiyə prezidenti Erdoğana zəng etmişdi. Bu o zaman baş verdi ki, Türkiyə başlamış savaşla bağlı rəsmi mövqeyini açıqlamışdı. Tərəflərin nə barədə danışdığı haqda yetərli məlumat yoxdur. Amma MI6-nın İngiltərənin kəşfiyyat xidməti direktoru Richard Moore-un Erdoğanla Londonda apardığı danışıqlar BP-nin lobbici mövqeyi və s. göstərir ki, Britaniya müharibənin ilk günlərindən gedən prosesdə yer alıb. Üstəgəl erməni pərəst siyasətçi Baronessa Cox'un parlamentdə Dağlıq Qarabağla bağlı müzakirələrə başlamaq cəhətləri dərhal zərərsizləşdirildi. Məlumdur ki, Aralıq dənizinin şərqindəki Türkiyə-Yunanıstan gərginliyində Fransa və ABŞ Afinanın yanında yer alır. Britaniya donanması isə sentyabrın 31-də dünyanın gözü qarşısında türklərlə hərbi təlim keçdi. Ardınca Londona gedən müdafiə naziri Hulusi Akar iki ölkə arasında tarixi əlaqələrə diqqət çəkdi və tərəfləri bir-birinə tarixi müttəfiqlik münasibətlərinin bağladığını dedi. Elşən Manafov qeyd edib ki, Ermənistana qarşı apardığımız savaşda qələbəmizi təmin edən amillər arasında İsrail və Türkiyə pilotsuz uçan aparatları ilə yanaşı Ankara'dan aldığımız ingilis dronları da rol oynayıb. Avropadakı anti-Türkiyə ovqatı icebergin görünən tərəfidir. Əslində isə Avropa İttifaqının qapılarının açarı Türkiyənin əlindədir. Suriyadakı bulanıq sudan balıq tutmaq istəyənlərin də istəkləri baş tutmadı. Erdoğan 3,5 milyon Suriya qaçqınının üzünə qapıları açmaq hədəsi ilə Avropalılara özlərini yaxşı aparmağı tövsiyə edir. Əks halda Avropaya böyük axın qitəni çöşdürə bilər. Qarabağda baş verənlərə gəldikdə, müharibənin qızğın fazası Transatlantik kəmərinin işə düşməsi dövrünə təsadüf etdi. Üstəgəl Türkiyə mavi axınla Rusiyadan aldığı qazın nəqlini kifayət qədər məhdudlaşdırır, çünki Transatlantikdən sonra buna əvvəlki qədər ehtiyac qalmır. Beləliklə, ingilislərin siyasəti Rusiyanın bölgədəki enerji bazarını daraldır. Baş verənlərə diqqət etsək, Fransanın narahatlığını da anlamaq olar. Çünki Fransanı Türkiyə vasitəsilə bölgədən sıxışdırmaqla kifayətlənməyən İngiltərə onu türklərin silah bazarından da sıxışdırmağa nail oldu. Türkiyə öz hərbi silah sursatının 60%-ni ABŞ-dan alırdı. İkinci yerdə isə Fransa qərar tutmuşdu. İndi bu yerdə ingilislər möhkəmləndilər. Politoloq qeyd edib ki, İngiltərə Erdoğana Osmanlı layihəsinin reallaşmasında kömək edəcəyini bildirməklə Cənubi Qafqaz, Liviya və Suriyada yeni gəlişmələrin əsasını qoyur. Elşən Manafo bölgədəki qarışıq geosiyasi durumdan Azərbaycanın uğurla çıxmasına da diqqət çəkib. Bütün bunlarla yanaşı Prezident Əliyevin geosiyasi məharəti və bacarığı məhz bundan ibarət oldu ki, mürəkkəb geosiyasi oyunda Azərbaycanın maraqlarına cavab verən məqamı dürüst və vaxtında müəyyənləşdirdi. Başqa sözlə, Əliyevin ağıllı gedişləri ilə bir güllə ilə iki deyil, bir neçə dovşan vurmağa nail olduq. Gecə saatlarından yayılmış xəbərlərdən bəlli olduğu kimi artıq 10 noyabr razılaşmasına əsasən mülki işğalçı ermənilər Laçın rayonunun 50 kəndini tərk ediblər. Lakin bir neçə gündür ki, erməni mənbələrində bəhs edilən rayonun mərkəzi olan Laçın şəhəri və daha iki kəndin Ermənistanın nəzarətində qalacağı haqda iddialar səslənir. Həmin kəndlərdən biri də Laçın, Gorus, Qafan, İravan yolunun üzərində işğalçı ölkə ilə sərhəddə yaxın yerləşən Zabux kəndidir. Görəsən, hazırda hələ də ermənilərin qaldığı həmin kənddə nə baş verir? Yeni Sabah xəbər verir ki,
Newsam saytının yaydığı məlumata görə, Axavno adlandırılmış Zabux kəndinin qanunsuz erməni sakinləri evlərini boşaltmaq üçün əşyalarını toplayırlar. Muşek Bakunstun sözlərinə görə, kəndin kimin nəzarətində qalacağı ilə bağlı hələ də etibarlı məlumatları yoxdur. Əşyalarını toplayan digər qeyri-qanuni sakin Sasun Bağdal Qulyan kəndin Azərbaycana veriləcəyini deyildiyini söyləyib. Eyni zamanda bildirilib ki, Azərbaycanlılarla bircə yaşamaq istəsələr, bu onların öz iradəsidir. Bu halda evlərə toxunmamaq və sökməmək barədə xəbərdarlıq edilib. Heç birimiz kəndimizi erməni elitasının etdiyi kimi türklərə qoyub getməyəcəyik. Bu son deyil. Biz geri dönəcəyik. Biz əşyalarımızı çıxaracaq, amma adamlarımız burada qalacaq. Bu dağın başında oturub gözləyəcəm. Görüm nə baş verir deyə Zabuxdakı çiynində avtomat silah olan erməni arvad bildirir. Zabuxun qanunsuz meri Andranik Çavuşyan qeyd edir ki, kəndin düşmənə təslim edilib-edilməyəcəyi rəsmən elan olunmayıb. O bildirib ki, sona dək mübarizə aparacaq və Zabuxdan heç bir erməni evinin köçürülməsinə imkan verməyəcək. Ermənistanın baş naziri Nikol Paşinyan hökumət binası qarşısında etiraz aksiyası keçirən hərbi qulluqçuların yaxınlarını qəbul edib. Yeni Sabah az Ermənistan mətbuatına istinadən xəbər verir ki, görüşdən sonra aksiya iştirakçıları danışıqların nəticəsini açıqlayıblar. Bildiriblər ki, Paşinyan ona daha 2 gün möhlət verilməsini xahiş edib. Baş nazir noyabrın 30-da onların suallarına dəqiq cavablar verəcək. Paşinyan dedi ki, şəxsən zəmanət verir, amma biz cavab verdik ki, buna inanmırıq. Onda o qeyd etdi ki, son cavabı 30 noyabrdan gec olmadan verəcək. Dedik ki, əgər 30 noyabra qədər son cavab olmasa, özümüz uşaqlarımızın dalınca yola düşəcəyi, hər şey ona aparır ki, biz uşaqların sağ olmasına minnətdar olaq. Bizə deyirlər ki, səsimiz həlak olan hərbiçilərin valideynlərindən daha uca çıxır. Ən yaxşı halda gözləyirik ki, uşaqlara məzuniyyət verəcəklər. Digər valideyn qeyd edib ki, onlar övladlarının Ermənistandakı hərbi hissəyə köçürülməsini tələb edirlər. Ermənistanda siyasi böhran dərinləşir. Yeni seçki olacaq. Ermənistanda növbədən kənar parlament seçkilərinin keçirilməsi artıq zərurətə çevrilib. Yeni Sabah xəbər verir ki, hakim mənim adımın parlament fraksiyasından istefalar, müxalifətin iclasları boykot etməsi, erməni ictimai siyasi fəallarının yeni seçkilərlə bağlı aksiyaları hökuməti bu addımı atmaq məcburiyyətində qoyub. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəisi Mikhail Ambarsumyan deyib ki, bu gün növbədən kənar parlament seçkilərinin keçirilməsi zərurətdir. Mən yenə də o mövqeyini bölüşürəm ki, ölkədə növbədən kənar parlament seçkiləri keçirilməlidir. Bu xalq üçün çox faydalı olar. Ölkədə yaranmış indiki çətin vəziyyətdə yalnız seçkilər nəticəsində yeni legitim hökumət formalaşdırmaq mümkündür deyə o vurğulayıb. Ambarsumyan əlavə edib ki, təslimçilik aktına imza atan Paşinyan hökumətin məsuliyyətdən yayınmağa haqqı yoxdur. Hökumət yenidən seçkilər vasitəsilə legitimliyini qorumağa cəhd etməlidir. Əks təqdirdə ölkədə etimadsızlıq mühiti davam edəcək.